Sumqayıt Şəhər Polis İdarəsinin təşkilatçılığı ilə 7 nömrəli tam orta məktəbdən narkomaniyaya yox deyək mövzusunda tədbir keçirilib. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sumqayıt Şəhər Polis İdarəsinin rəisi Fəqan Azadəliyev mövzu ilə bağlı çıxış edərək narkomaniyanın insanların həyat və sağlamlığına, mənəvi əxlaqi dəyərlərə və sosial-iqtisadi inkişafa mənfi təsirləri, narkomaniyanın fəsadlarına qarşı mübarizənin hüquqi bazası və digər məsələlər haqqında ətraflı məlumat verdi. Həmçinin bəşəriyyət üçün böyük bəla olan narkomaniyanın törətdiyi fəsadlara qarşı mübarizənin bu gün xüsusilə aktual xarakteri daşıdığını, narkomaniyaya qarşı aparılan tədbirlərin hər zaman ölkə rəhbərliyinin diqqət mərkəzində olduğunu xüsusilə vurğuladı. 7 nömrəli tam orta məktəbin direktoru Nuranə Hümbətova, Sumqayıt şəhər polis idarəsinin yetkinlik yaşına çatmayanlarla profilaktiki işin təşkili bölməsinin rəisi Azər Bağırov, Sumqayıt şəhər narkoloji dispanserin həkimi Vüsal Cabbarov, Abşeron Xızır regional gənclər idarəsinin rəis müavini Rüfət Mahmudzadə, müasir dövrdə insan sağlamlığına zərər vuran, ağ ölüm kimi tanınan narkotik vasitələrin zərərindən danışıb, onunla mübarizə tədbirlərindən söhbət açıblar. Sonra mövzuya dair Sumqayıt şəhər polis idarəsi tərəfindən xüsusi hazırlanmış dünyada tüğyan edən narkomaniya adlı bəlanın dəhşətlərini özündə əks etdirən video şərh nümayiş olundu. Tədbirdə şagirdləri maraqlandıran suallara cavablar verildi.